Naxçıvan istiqamətindəki mövqelərimizi atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Mayın 27-dən 28-nə keçən gecə ərzində Naxçıvan Muxtar Respublikasının Babək rayonunun aşağı Buzqov yaşayış məntəqəsi yaxınlığında yerləşən mövqeylərimiz Ermənistan Silahlı Qüvvələrinin bir neçə istiqamətdə açdığı atəşə məruz qalıb. Nəticədə hərbi qulluqçu əsgər Muradov İlham İlhamoğlu çiynindən yaralanıb. Yaralı əsgərimizə dərhal ilkin tibbi yardım göstərilərək hospitala təxliyə edilib. Hərbi qulluqçumuzun həyatı üçün heç bir təhlükə yoxdur. Müdafiə Nazirliyinin rəhbərliyi yaralı əskərin tezliklə şəfa tapmasını diləyir. Əlahiddə ümumqoşunun ordunun bölmələrinin cavab atəşi ilə qarşı tərəf susdurulub. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarəti altındadır. Bildiririk ki, Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan sahəsində vəziyyətin nisbi gərginləşdirilməsinə görə məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür. Ermənistan tərəfini təxribatlar törətməkdən, vəziyyətin gərginləşməsinə səbəb olacaq digər addımlardan çəkinməyə və məsuliyyətli davranmağa çağırırıq deyə Müdafiə Nazirliyindən bildirilib.